Bu doğrudan da milli ləyaqətə qarşı bir addımdır. Bu millətin üzünə tüpürməkdir. Əslində bu tədbirlərin beynəlxalq hissəsini çəkirəm qırağa. Yerli tədbirlərdəki proseslər əslində Heydərin adına layiq olacaq. Çünki orada pirpiskalar, orada korrupsiyalar baş alıb gedəcək. Siz deyən kimi qoşulacaq yaltaqlar sürüsü, başlayacaqlar mətiyyələr qoşmağa, düzənləməyə vəsait. Bu əsl elə o biabırçılıq və o abırsız durum elə onun adına layiq olan bir durumdur. Amma məsələ burada və çox təəssüflə qeyd eləməli olduğumuz məsələ ki, əslində biz millət olsaydıq bu problemi çoxdan silib süpürüb atmışdıq. Buna məruz qalmamalıydıq. Bizim cüzi müavinətlə yaşayan şəhid ailələrimizin, qazilərimizin, özünü yandıran qazilərimizin, uşaq bulalmayan uşaqlarımızın, kasıbçılıqdan çürüyən, imkansızlıqdan çürüyən 10 minlərlə, bəlkə 100 minlərlə vətəndaşımızın durumunun müqabilində təsəvvür edin, beynəlxalq əhəmiyyətli forum və konfranslar. Düşünün, qonaqlar, qastronomiya, hədiyyələr, orada gözə girmək üçün, biraz da imic formalaşdırmaq üçün, biraz tərəfdar tapmaq üçün neçə 10 milyonlar sərf olunacaq. Və təzədən ikinci bir məsələ xarici media məsələsi. Heç kimin landramat, heç kimin ağlından hələ çıxmayıb yəqin ki. Adicə bir fərdin, bir hakimiyyətin reklamına hesablanmış rüşvətlərin məbləği qısa müddətdə 3 milyardı keçmişdi. İndi görün ki, burada bir elanlar olacaq, qəzetlər maraqlandırılacaq, bəlkə də məşhur qəzetlər və qonorarların miqdarı siz demiş milyonlarla ölçüləcək. Və bu ölkənin gələcəyinə qoyulan, yatırılmalı olan pullar gedəcək müftəxorların, gedəcək bizə yuxarıdan aşağı baxanların, gülənlərin və Jirinovskinin dili ilə bizi ilə danışmalı haqları olanların yeri gəlmişkən cibinə axacaq bu pullar. Ki bizi bu cür adlandırmalardan biz məncə narahat olmamalıyıq. Heç özümüzün də keçmişimizdə bizim məşhur satiraslarımız Mirzə Cəlil, Mirzə Əkbər Sabir, Seyid Əzim Şirvani heç də bunlardan əski deməyiblər bizə. Ki yəni bu cür millətin əslində müxtəlif adlandırılmasına məncə heç bir şey olmamalıdır. Bir millətin tarixində iki dəfə bədnam və mənhus rol oynamış bir hər nədirsə partiya liderinin mi, kommunist liderinin mi, hər kimin mi haqqında tədbiri, onun adına il qoyasan və sonra da millətin ortaq hesabından təxminən mən heç baxıram bu siyahıya təxminən 4-5 milyard dollara başa gələcək bu tədbirlər Azərbaycana ki, 4-5 milyard dolların yarısı ilə Azərbaycanı nümunəvi aqrar ölkəyə çevirmək olar. Düzgün investisiya yatırımı ilə. Hatırlarsınızmı Gül Bayramı var idi. Təbii, Ad təbii, təbii. günündə güllərə, sabah zibildə olan, zibil yeşində olan bu güllərə milyonlar sərf edirsiniz. Abutalibovun cavabı bundan ibarət olmuşdu ki, görün söhbət nədən gedir? Heydər Əliyevin ad günü. Yəni burada demişdi ki, hətta pulları hesablamaq, milyonları hesablamaq haramdır. Yəni biz bu pulu sərf eləyəndə heç sorğu-sual etməməliyik neçə milyon sərf olunub. Yəni eyni məntiqlə bugün susduqları, əslində isə artıq tədbirlər planı təsdiqlənib, artıq icraata götürülüb. Bu cür milyonlar sərf Bəli. edəcək və burada onsuz da Azərbaycan korrupsiya içərisində üzür və heç kiminsə sorğulamaq hüququ da olmayacaq. Deyəcək ki, gör, sən dövlət çevrilişinə məşğulsan. Sən deməli istəmirsən ki, Heydər Əliyevin ili ən mümkün yüksək səviyyədə qeyd olunsun. Hətta daxildə dediyim kimi bu çox yaramaz bir yaltaqlanma marafonuna çevriləcək. O Bədnam Gül Bayramını təbii ki, qisası Heydər Əliyevin qisasını yerdə qoymadılar. Cəmi 27 yaşında öldürdülər. Bayramın ölümü ilə nəticələndi. Bayramla qiyasın o məşhur yazıları sayəsində o mənfur gün o tədbirlər götürüldü. Mən hətta bir dəfə onun smetasını öyrənmişdim. 271 hansısa ilin smetası 270 milyon manat olmuşdu. Nəzərə alsaq ki, həmin illərdə manatın süni də olsa dəyəri dollardan və eurodan yuxarı idi az qala və görün neçə milyon, neçə yüz milyon dollar pullar xərclənmişdi ki, Azərbaycanda yalnız o səhərsi gün zibil yeşiyinə tullanan güllərin alınmasına, nə bilim mən paylanmasına, onun iştirakçılarının ora bura o silinən pulların miqdarına baxsaq, Azərbaycanda indi hansı sosial müavinətlərin ehtiyacı olan söhbət ehtiyacı olan insanlardan gedir. Hansı sosial müavinətlərin haqqında söhbət eləyə bilərdik biz. Bax, bu gün mən elə sizdən bir xeyli qabaq
az qabaq daha doğrusu Norveç'in bu gün büdcəsi qəbul olundu və mən büdcəyə baxdım. Norveç büdcəsində muavinətlərin miqdarı, yəni insanlara ayrılacaq muavinətlərin miqdarı 8 milyard euro bu il keçən ilkindən artıb. Biz bilirik ki, Norveç sosial müdafiə baxımında dünyanın ən münəvvər ölkələrindən biridir. Bu ölkə belə, bununla belə 8 milyard euro, 8 milyard dollar, o kurslar hansısa indi bərabərdir. Norveç büdcəsinə əlavə elədi, sosial müavinətinin artırılmasına. Bura Ukrayna daxil deyil. Ukrayna ilə bağlı büdcədəki bölmə ayrı bölmədir. Ukraynanın dəstəklənməsi və Ukraynalı qaçqınların dəstəklənməsi məsələsi tamamilə ayrı bölmədir. Təsəvvür eləyin, 8 Azərbaycanın bəlkə də büdcəsi ilə 8 milyard dollardır, 8 milyard eurodur. Bu ölkə özünün vətəndaşının sağlamlığını, yaşayışını hər şeydən üstün tutur və indiyə qədər Norveçdə bir dənə də olsun bir liderin adına küçə də yoxdur. Siyasi liderin adına küçə də yoxdur. Müasir Norveç'in qurucusu Herhard Sen'in adına küçə də yoxdur Norveçdə. Amma biz Azərbaycanı bu fəlakətlərə gətirən, onun bəlkə də gələcəyini qaraldan bir adamın adına il elan edirik və milyardlar səpəlirik ki, bizim evladlarımız elə bu qaranlıqda böyüsünlər, bu təhsilsizliklə böyüsünlər, bu xəstəliklərlə böyüsünlər, bu sosial müdafiəsiz şəraitlə böyüsünlər.